Söylənilən əfsanələrə görə, hipnozçular qeyri-adi yüksək hissə sahibi deyirlər. Onlar sadəcə olaraq müxtəlif bilik və bacarıqlara sahib deyirlər. Onlar bu bacarıqları ilə qarşılarında duran adama psixoloji təsir edir və onu rahatlatırlar. Əgər hipnozçunun qarşısındakı adamın iradəsi zəifdirsə, bu zaman o, hipnozçunun təsiri altına düşəcək və özünü dahi bəstəkar və ya rəssam kimi hiss edəcək. Əgər bir adamı hipnozçu dahi şahmatçı olduğuna inandırırsa, o 1 milyon dollarlıq uduş üçün mərcə girə bilər. Bir çox qərb ölkələrinin ulduzları hipnozçuların sehirli təsirə malik metodikalarından istifadə edir. Uzun illər əvvəl narkotiklə mübarizə aparan aktrisa Drew Barrymore hipnozun kömək ilə ondan xilas ola bilmişdi. Black Eyed Peas qrupunun solisti Fejdi də alkoholizmdən hipnoz vasitəsilə xilas olmuşdu. Hipnozun qaydası: böyük auditoriya qarşısında çıxış edən hipnozçu pambığı hər hansı mayeyə batırıb stolun üstünə qoyur və zala müraciət edir. O müraciətində zalda pis qoxu olacağını deyir və zaldakılardan kimin iyi hiss etdiyi bilməsi üçün həmin adamdan əlini qaldırmasını xahiş edir. Bu zaman əvvəlcə ön sırada oturanlar əllərini qaldırır. Sonra isə arxa sırada oturanlar. Əslində, arxada oturanlar heç biri iyi hiss etmirlər. Onlar əllərini ön sırada oturanlara baxıb qeyri-iradi olaraq qaldırırlar. Hipnoz altında olan adamlarda heç bir allergik reaksiya baş vermir. Bundan belə qənaətə gəlmək olar ki, allergiyanın baş verməsi beyinlə əlaqədardır. Avstriyada bank və zərgərlik sahəsində işləyənlər arasında hipnoz kursları həyata keçirilir. Bu kurslar onlara soyğunçularla necə rəftar etməyi öyrədir. Hipnoz altına düşmək istəməyən heç kəsi məcbur olaraq hipnoz etmək olmur. Statistikanın hesablamalarına görə, hipnozdan ən çox sakitləşmək istəyənlər, depresiyadan müalicə olmaq istəyənlər, alkoholizmdən və narkotikdən əl çəkmək istəyənlər istifadə edir. Hipnozu ilk dəfə 19-cu əsrdə İngilis cərrahı düşünüb. O hipnozdan cərrahi əməliyyatlar zamanı istifadə edilməsini məsləhət görüb. İnsanlar özləri hiss etmədən hipnozu altına düşə bilirlər. Hər bir insan gün ərzində bir neçə dəfə hipnoz altına düşüb. Yəni insanın psixikası özünü psixi yükləmələrdən qorumaq qabiliyyətinə malikdir.